Ermənistan tərəfinin guya Laçın xankəndi yolunun bağlanması ilə bağlı iddiaları hər gün ifşa olunur. Eko aksiyanın davam etdiyi ərazidə hər gün onlarla nəqliyyat vasitəsinin keçməsi bunu sübut edir. Üçtərəfli bəyanatın müddialarına əsasən yol humanitar məqsədlər üçün açıqdır. Öz xislətini ortaya qoyan Ermənistan növbəti dəfə Xankəndi xələfli turşsu torpaq yolu ilə hərəkət edib. Özü də Rusiya sülh məramlarının müşayiəti ilə hərbi yüklər daşınır. İndi vəziyyətin nə yerdə olması barədə son məlumatları almaq cünəmkəşimiz Şöhret Eyvazova ilə bağlınırıq. Şöhret salam, buyurun eşidirik sizi. Salam, hər vaxtınız xeyir. Bəli. Dekabrın 12-sinə qədər gördüyünüz bax bu yolla indi operator göstərəcək. Xankəndindən gələn e, Laçın və Ermənistan tərəf gedən yoldur, magistral yoldur. Bu yoldan çox sərbəst şəkildə Erməni silahlı birləşmələri, Erməni qüvvələri istifadə edirdilər və biz dəfələrlə də sizə o təqdim etmişdik. Məsələn, e, Sarbaba dağ ərazisində tapılan minaralar hansı ki, tarixi ki, müharibədən sonradır və bunlar da sübut edirdi ki, həmin minaralarda bu yolla daşınıb. Dekabrın 12-sində, ötən il dekabrın 12-sində bir qrup ekofeal bu yola nəzarətə başladılar və eyni zamanda ekoloji aksiya başladılar. Həmin dövrdən başlayaraq e, deyir öylər ki, bu bu yoldan heç bir e, istər hərbi yüklər, istər qadağan olmuş digər vasitələr daşına bilmədi. Qış aylarında çətin də olsa, indi operatordan xahiş eləyəcəm, digər yolu göstərsin. Xankəndindən gələn və Xalfəli dərəsindən keçən Xankəndi tursu yolundan istifadə eləyirdilər. Bir neçə belə yol var. Onlardan biri bizim artıq açıq büdzual nəzarətimizdədir. Burdan görürük və sizə təqdim edir. Martın 5-inə qədər bu provokasiyalar davam elədi. Martın 5-də Azərbaycan ordusunun qətiyyətli addımı ilə həmin ərazidə hərəkət edən maşın belə deyək, dayandırıldı və bundan sonra artıq təəssüf ki, ikinci dövrə başladı və bu ə, rus sülməramlarının demək olar ki, müşayiəti ilə başladdılar həmin yükləri e, daşımağa. Bu da çox təəssüf doğurur. Amma biz bu ərazidə olduğumuz bu hissədə e, heç bir biz e, demək olar ki, aksiyanın ilk gündən ictimai təriz olaraq burdayıq və e, bu yoldan istifadə edə bilmədiyi üçün ermənilər bu yola əl atıblar ki, bu da ictimaiyyət qarşısında bö böyük bir etirazla qarşılanır. Yəqin e, bu vizual nəzarəti nəzərə alıb buna da son qoyurlar. Təşəkkür edirəm Şöhret ətraflı məlumata görə.